aviaqəzalarda İran prezidenti İbrahim Reysi də daxil olmaqla 14 ölkənin prezidenti həlak olub. Bunların arasında Paraqvay 1940, Filippin 1957, İraq 1966, Braziliya 1967, Boliviya 1969, Ekvador 1981, Mozambik 1986, Pakistan 1988, Ruanda 1994, Burundi 1994, Şimali Makedoniya 2004, Polşa 2010, Çili ex-prezident 2024 kimi ölkələr var. Həlak olan prezidentlərdən 3-ü helikopterdə, 11-i isə təyyarədə qəzaya uğrayıb. Helikopter qəzasında ölənlər Boliviyanın, Çilinin və İranın prezidentləridir. Pakistan prezidenti General Məhəmməd Ziya Ülhəqqinin uğradığı qəzadan başqa bunların heç biri suiqəst nəticəsi hesab edilmir. Ziya Ülhəqqinin aviaqəzada həlak olması isə qəsd nəticəsi hesab olunur. Hər halda onun yerinə keçən vitse-prezident Qulam Xan dövlət başçısı kimi ilk çıxışında general ölümdə günahkar olanların tapılıb cəzalandırılacağına dair vəd verib və təhqiqata Amerika Birləşmiş Ştatlarının mütəxəssislərini cəlb edib. Bu hadisə 1988-ci il avqustun 17-sində olub. Həmin vaxt Ziya Ülhəq M1 Abrams tankının nümayiş sınaqlarına keçirilməsi olduğu Teypur Tamaveli poligonuna uçub sınaqlar başa çatdıqdan sonra onun mindiyi Herkules səyyarəsi İslamabada istiqamət götürüb. Prezidentin ardınca Pakistanlı general Aslanbegin təyyarəsi uçub. Lahor şəhəri yaxınlığında Ziya Ülhəqqin təyyarəsi qəzaya uğrayıb. Herkulesin yarısında olan 37 nəfərdən heç biri sağ qalmayıb. Ekspertlərin versiyaları fərqli olub. Pakistanlılar təyyarənin göyərsində zəhərli qaz olan konteyner olabiləcəyi irəli sürürlər. İhtimam olunur ki, detonator işləşəndə konteyner açılıb, qaz pulları zəhərləyib və təyyarəni idarə etməni itirib. Bununla belə terror aktının təşkilatçıları və sifarişçilər tapılmayıb, Pakistan kəşfiyyat xidmətləri bu hadisəni Sovet tətbiqatının üstünə atmaq təşəbbüsü göstəriblər, ancaq bu versiya SSR-nin özündə ictimailəşdirilməyib, Sovet mediası zəhər Ülhəqqin təyyarə qəzasında öldüyünü bildirib. Prezidentlə yanaşı daha bir yüksək vəzifəli şəxs təyyarə qəzasında həlak olub. Bu, BMT-nin baş katibi Dag Hammarskjöld-dir. Tuvada Dag Hjalmar Agnir Karl Hammarskjöld. O, 1905-ci ildə İsveçdə doğulub, ölkəsini tanımış diplomat olub. 1953-cü ildə BMT-nin baş assambleyasının yetirdiyi qərarı ilə təşkilatın baş katibi seçilib. Dünyanın hər tərəfindəki silahlı münaqişələrin sülh yolu ilə tənzimlənməsinə çalışan Hammarskjöld 1961-ci il sentyabr ayında ilki Zambiyan ərazisindəki Dola şəhəri yaxınlığında aviaqəzada həlak olub. Bu, onun Kongoya 4-cü səfəri imiş 1961-ci ilin sentyabrında Katanga ilə bağlı bir rayon kəskinləşib və separatçı qüvvələr bu əyalətdə yerləşdirilmiş BMT qoşunlarına fəal müqavimət göstərməyə başlayıblar. Hammarskjöld fikrincə mövcud böhrandan çıxış yolu tapmaq üçün Kongo hökumətinin avqust ayında təyin edilmiş başçısı Cyril Abdullo ilə əyalətin separatçı qüvvələrinin lideri arasında təcrübəli başa danışıqları təşkil etmək olub. Baş kəşfiyyat hadisəyinin yaxınlığına uğurlar, üsyançı lider Moïse Tshombe ilə şəxsən görüşməyi üstün tutub. Sentyabr 18-də onun üsyançı lider Tshombe ilə o vaxt Rodeziya və Nyasaland, indiki Zambiya Federasiyasının ərazisində yerləşən Ndolo şəhərində görüşüb planlaşdırılıb. Sentyabrın 17-sində axşam baş kəhətmin kiçik təyyarəsi Leopold Vildən havaya qalxıb. Ndolo'ya yaxınlaşarkən pilot hava dispetçinə hava limanının işıqlarını gördüyünü bildirib. Sonra əlaqə kəsilib, təyyarənin qalıqları hava limanının 15 km aralığı tapılıb. Təyyarədə olan 16 nəfərin hamısı Hammarskjöldə daxil olmaqla 10 sərnişin və 6 ekipaj üzvünün öldüyü məlum olub. Bu qəzayla bağlı 6 rəsmi araşdırma aparıldı. İstintaq zamanı çox sayılı versiyalar, o cümlədən texniki nasazlıqlar, təyyarədə təxribat, yanacaq çatışmazlığı nəzərdən keçirilib. Hətta təyyarənin Katanga üsyançılarının əlində olan yeganə hərbi təyyarə tərəfindən vurulması kimi versiyada səslənib. Lakin onlar heç biri təsdiq edəcək inandırıcı dəlil tapılmayıb. Ən çox ehtimal olunan səbəb isə belə göstərilib. Hammarskjöldə təyyarəsi çox alçaq hündürlükdə yerə inib və ağaclara çırpılıb. Qeyd edək ki, 2010-cu ildə Polşa prezidenti Lech Kaczynskinin həlak olduğu aviaqəzaya dair rəsmi versiyada eynidir.
Polşa prezidentliyə Kaczynski və yoldaşı Mariya 2010-cu il aprel ayında səhər-səhər TU-154M markalı hökumət təyyarəsi ilə Varşavadan Smolenskə uçub təyyarədə Polşanın siyasi, hərbi, ictimai və din xadimlərinə ibarət 88 nəfər sərnişin və 8 ekipaj üzvü olub. Səfər məqsədi Katın qətliamının 70-ci il dönümü günü Smolensk yaxınlığındakı Katın memorialını ziyarət etmək olub. Dumanda Smolensk Sevin havalimanına inərkən təyyarə uçuş ilməz olanından 1.5 km məsafədə pistə çatmamış ağaclara toxuşur və geri çırpılıb. Təyyarədə olan 96 nəfərin hamısı həlak olub. Təyyarənin Rusiyanın təxribatı nəticəsində qəzaya uğradığına dair versiyalar yayılsa da, hətta bir ara bu versiya populyarlıq qazansa da, ortaya rəsmi dəlil sübut və ittiham qoyulmayıb.